günləri Aqrar İnkişaf Könüllülərinin təşkil etdiyi Ağac Əkmə aksiyasına Şəmkir daim Aqrar İnkişaf Könüllüləri də qoşulmuşdur. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhuna itifahən çalışacaq ki, yəni kampaniyalarımız, aksiyalarımız yenə də davam etsin. Şəmkir daimda Aqrar İnkişaf Könüllüsü kimi fəaliyyət göstərirəm. Bugün Şəmkir rayonunda vətənimizin uğrunda canını fəda edən şəhidlərimizin ruhuna ithafən keçilən ağac aksiyasında iştirak edirik. Hər birimizin bildiyi kimi ölkəmizdə, bütün dünyada, Azərbaycanlıların dilində bu 2783 rəqəmi artıq simvolik olaraq əzbərimizdə qalıb və o şəhidlərin ruhuna ithafən həmişə yaşıl ağaclar əkilmişdir. Allah şəhidlərimizə rəhmət eləsin.